Səfərov Səlxan Raquboğlu Şahə Məhərrəmov adına tam kənd orta məktəbində təhsil alıram. Hə, çox gözəl Sərxan balamız. Sən Ağdabədi rayonunun Qaravəlli kənd tam orta məktəbində oxuyursan. Bizim əməkdaşlarımız bir müddət əvvəl gəlmişdilər. Sənin adına oradan qabaqsı şagird kimi götürmüşdülər. Sənin adını jurnala vermişik, bir daha təbrik edirik. Arzu edirik ki, yüksəldirə layiq görəsən. Və o cümlədən biz araşdırdıq ki, və sorğu nəticəsində məlum oldu ki, sən bir neçə tədris müəssisələrində, yəni Kaspi hədəf kurslarının, o cümlədən başqa hədəf kurslarının keçirdikləri, tədris müəssisələrinin keçirdikləri sınaq imtahanlarında müəyyən yerlər tutmuşsan, uğurlar əldə etmişsən. Biz də ona görə kollektivimiz adından və öz adımızdan sən adına fəxtarvan hazırlamışıq, təbrik edirəm. Arzu edirəm ki, ən güclüyətlərə layiq görüləsən, həmişə bizim başımızı ucu eləyəsən. Çağda təhsil jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Cəfərov Sərxan Raqıboğlu ilin ən yaxşı şagird fəxtarvan təltif olunur. Bir daha təbrik edirəm. Arzu edirəm ki, həmişə bizim başımızı ucu eləyəsən. Sərxan balamız, bizim əsasən boş vaxtlarında nə ilə məşğul olsan? Bəzən futbol oynayıram, dərslər yazıram, hazırlığa da gedirəm. Hə, çox gözəl. Gələcəkdə həyatda idealın kimdir? Kim oxşamaq istəyirsən? Əsasən fraklı olmaq istəyirəm, futbolçulara da bənzəmək istəyirəm. Hə, iki sahə arasında seçimlərə eləməmsən. Həm futbolçu idman sahəsində uğurlar əldə eləmək istəyirsən, həm də hüquqşünas olmaq istəyirsən. Bəli. Amma onu birini seçmək lazımdır. İnşallah gələcəkdə, Allah arzuna çatırsın. Gözəl hüquqşünas olasan və Azərbaycanımızı hər yerdə hüquqlarını, vətəndaşların hüquqlarını hər yerdə gözəl müdafiə eləməyə Allah sənə qismət eləsin inşallah. Həm çox orta məktəbdə oxuduğun müddətdə hansı müəllimləri daha çox sevirsən? Yəni bu sənin bu uğurların olmağında səbəbkar olan müəllimlər hansılardır? Mənim üçün hər müəllimin öz yeri var. Hamısı mənim üçün yaxşıdır. Ən çox hansı müəllimləri çox istəyirsən? Ən çox riyaziyyat müəllimin. Riyaziyyat müəllimi hatta. Adı nədir onun? Əhmədov Ayxan. Məktəbimizin direktoru kimdir sizdə? Ağabala müəllim. Ağabala müəllim haqqında da soruşduq keçən şagirdlərdən. Onlar da dedilər ki, yəni o sahədə yaxşı uğur əldə şagirdlərinin yüksək nəticələr əldə eləməyində və yüksək yerlər tutmağında direktorunuzun da və müəllimlərin də xidmətləri böyükdür. Ona görə biz də öz adımızdan onlara öz təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Uğur və nailiyyətlərin əsas bunlardan başqa nələrdir? Yəni kurslarda iştirak eləməyindən başqa hansı uğur və nailiyyətlərin var? Heç bir. Heç bir uğurun yoxdur. Fəxri fərmanlar almamışsan bunlardan başqa. Ancaq dərs əlatçısan, elə mi? Qardaşbazın haqqında məlumat verə bilərsən mi? Mənim qardaşım Cəfərli Uğur bəy 2003 oktyabrın 18-də anadan olub. Bacım da Cəfərova Şəkürə 2004-də oktyabrın 16-də anadan olub. Çox güzel. Onlar da sənin kimi yaxşı oxuyurlar mı? Yəni valideynlər başınızı eləyirlər mi? Bəli. Burada valideynlərinə, müəllimlərinə sözün nədir? Onlara nə deyə bilərsən? Onlara deyə bilərəm ki, bizim dərslərimizlə həmişə yaxşı məşğul olsunlar. Ayrı hesab, mən onlara təşəkkürlərimi bildirirəm. Çox sağ olun, minnətdaram. Ailəndə əsasən kimə oxşamaq istəyirsən? Ailəndə və yaxud da ki, ola bilər hansısa milli qəhrəmanlardan, hansısa tanınmış şəxsiyyətlərdən kimə oxşamaq istəyirsən? Atama. Atana oxşamaq istəyirsən. Nə üçün atan, nəyə görə atana oxşamaq istəyirsən? Çünki mənim atam heç vaxt yalan danışmır, doğrusudur. Mən sənə təşəkkür edirəm, çox sağ ol. Valideynlərə həmişə belə uzaq tutduğun üçün. Həmişə sənə arzum odur ki, vətənimizin başını uzu eləyəsən. Həmişə Ağcabədi rayonunda, kəndinizində, valideynlərinizində və vətənimizin də başını həmişə uzu eləyəsən. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Çox sağ ol. Mən Suradır Hüseyin Qaroğlu. Ağcabədi rayonunun Qaravəli kəndi tam orta məktəb. Şahin Məhərrəm adına 3 cəsindir. Hə, çox gözəl, gözəl balamız, Hüseyin balamız. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizə gəlmişdilər, orada istedadlı şagirdlərin adlarını götürmüşdülər. O cümlədən də sizin də adınızı götürmüşdülər. Orada istedadlı şagirdlərin də təkcə əlaçılar deyil, şeir deyənlər, şeir yazanlar da götürmüşdülər. O cümlədən də onlardan da birisi siz, bir daha təbrik edirəm. Allah,
həm böyük arzularınıza çatasınız və Azərbaycanımızın və vətənimizin həmişə başını uca edəsiniz. O cümlədən burada siz bu jurnala layiq olduğunuz üçün məktəb direktoru da və müəllimlər də sizin adınızı vermişdilər və sizin adınız bu jurnala çıxıbdır. Düzdürmü? Bu jurnal sənə göndərilmişdi. Buyur. Və inşallah gələcəkdə yenə də arzu edirəm ki, kitablara da adın çıxsın, ensiklopediyada adın çıxsın, ən yüksək yerlərdə adın çəkilsin. Onun əlavə bizim rəhbərimiz tərəfindən, Tərlan xanım Qasımova tərəfindən, o cümlədən kollektivimiz tərəfindən sən adına bizim fəxri fərman göndərmişik. Çağdaş təhsil jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədə rayonunun Qabaqçıdan nümunəvi şagirdi Məsumov Hüseyin Vüqaroğlu ilin ən yaxşı şagirdi fəxri fərmanına layiq görülür. Bir daha təbrik edirəm. İnşallah həmişə axırınızı yox, axarınızı uğurlu olsun. Bu məktəbinizdə əsasən əlaçılıqdan başqa, yaxşı oxumaqdan başqa, başqa uğur və nailiyyətlərin var mı? Var. Nə uğurlarım var? Hansı uğurlarım var? Uğurlarım yaxşı oxumaq. Sınaq imtihanlarında iştirak edirsənmi? Aman. Testlərdə yaxşı nəticələr göstərirsənmi? Məktəb rəhbəri tərəfindən və o cümlədən sinif rəhbəri tərəfindən hansısa fəxr fərmanlar, mükafatlar almısanmı? Almamışam. İnşallah yəqin ki bu bizim fəxr fərmanımız birinci olar və ilk olar. İnşallah ardı bu gündən sonra yəqin ki gələr, daha da yaxşı oxumaq üçün inşallah hər şey əl olar. Ondan əlavə, həyatda idealın kimdir? Kim oxşamaq istəyirsən? Kim oxşamaq dayanmaq. Dayan oxşamaq istəyirsən. Nəyə görə dayan oxşamaq istəyirsən? Polisdə. Hə, polisdə ona görə oxşamaq istəyirsən. Çox gözəl. Ancaq elə peşəsinə vurğunusan, yoxsa özünün vurğunusan? Özünü vurğunsan. Yəni yəqin ki sözünə bütövdür, yəqin ki sözünə düzdür, ona görə onun vurğunusan, elə mi? Hə, çox gözəl. İnşallah arzu edirəm ki daim kimi sən də layiqli övlad olasan, Azərbaycanın üçün inşallah xidmətlərin çox olsun. Ondan əlavə həyatda gələcəkdə böyüyəndə kimə oxşamaq istəyirsən? O cümlə hansı peşəyə layiq olmaqsan, hansı peşənin sənətin sahib olmaq istəyirsən? Polis. Sən də polis. Həm dayanın sənətinə vurğunursan, həm də ki özünü vurğunursan. Elə mi? Hə, çox ki. Nəyə görə polis olmaq istəyirsən? Xoşum gəlir. Xoşun gəldiyi üçün olmaq istəyirsən. Boş vaxtlarında kətdə əsasən evinizdə nə işlə məşğulsan? Yəni musiqiyə qulaq asırsan, kitab oxuyursan, yoxsa necə? Hazırlığa gedirəm, yazımı yazıram, televizora baxıram, uşaqlarla oynayıram. Evdəkiləri incidirsənmi? Yox. Nənəni, babanı, ananı, dayını incidirsənmi? Yox. Təzəlliyə eləmirsən? Qardaşın, bacın yoxdur, elə mi? Yox. Məktəbdə uşaqlarla ünsiyyətin necədir? Dostların varmı? Say çoxdur mu? Bəli. Bizim Qarabağımızdan bağlı, erməni işğal altında olan rayonlarla bağlı nə deyə bilərsən? Ermənilər Qarabağı alır. Böyüyəndə də biz alacağıq. İnşallah. Allah arzına çatırsın. İnşallah o gün olsun ki, o jurnalın üzərində olan Mübariz İbrahimov kimi sən də bizim Azərbaycanımızın qəhrəmanı olasan, qəhrəman övladları olasan. Hüseyin Mənsimzadə mənim bir nəvəmdir, bir övladımın birinci bir balası, balamdır. Şirin balamdır, sözə baxan balamdır. Dərsin hazırlayarkən həmişə mənə müraciət eləyir, mənlə razılaşır. Mən göstərirəm, o yazır, oxuyur. Mən anasını mənim arzularımızla, özünün arzuları ilə həmişə üst-üstə düşür sözümüz. O istəyir ki, ya hüquq elmlərində maraqlanır. Çünki nəsildə var deyim, istəyir ki, hüquq elmlərində. Dayısı polisdir, istəyir polis olsun, ya istəyir bir dayısı hüquqşünasdır, istəyir hüquqşünas olsun. Çox arzular var, hələ uşaqdır. Arzular bitmir, tükənmir. İndi hələ üçüncü sinifdə oxuyur, onun gələcəyini hələ bilmək olmur. Nəsillə əlaqəli, nəsildə çox sənətə. Mənim əmim, bunun babası Mənsim müəllim, kənddə ilk müəllim olur. Daim Allah hamısına rəhmət eləsin, sizinlə keçən ərza belə. İlk həkim olub daim Vəli Bayramov. İndi dünyasını dəyişib 5-6 ildir. Demək olar ki, nəsilimiz o tərifləmək kimi çıxmasın, oxuyan nəsil olur, təhsilli, rəli gedənlərdən olublar. Oxumaq arzusuna Hüseynin inanıram ki, oxuyacaq, gələcəyim onun üçün parlaqdır, yaxşı olar inşallah, çətinliyimiz yoxdur.
oxumağıyla əlaqədar, dərsə getməyinə, ya nəsə hardasa, nəsə bir çətinlik olsa, elə bilirəm ki, uşaq özü ona sinə gərər, keçər o çətinliklərdən. Mən Kərmova yeganə, Rövşən qızı. Ağcabəd rayonunun Təzəkənd kənd tamatı məktəbini təhsil aldım. Hə, çox gözəl, gözəl bala, yeganə balamız, Kərmova yeganə balamız. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəlsi məktəbimizdə olduq, orada qabaqçı şagirdlərin adlarını götürdük. O cümlədən sizin də adınızı bu jurnalda belə verdik. Və çox şadam ki, sizin də adınızı bu jurnalda verdik. Bir daha təbrik edirəm. Arzu edirəm ki, həmişə bizim başımızı uca edəsiniz. Və qusursuz, eləmi? Evet, çox gözəl, təbrik edirik. İnşallah gələcəkdə yenə kitablar olanda, verilişlər olanda, yenə də əlimizdən gələn nə qədər yaxşı işlər varsa Allahın izniyindən inşallah edəyərik. Və bizim məktəbdə olarkən bizim əməkdaşlarımız bir müddət müəllimlər və şagirdlər sizin haqqınızda müsbət sözlər dedilər, uğurlarınız, nailiyyətləriniz, nümunəvi hərəkətlərinizə görə, istedadlı şagird olduğunuza görə biz də redaksiya olaraq, mətbuat işçisi olaraq belə qərara gəldik ki, öz işimizin adından, öz redaksiyamız adından və başda Tərlan xanımın adında olmaqla fəxri fərman sizə hazırladıq. Bir daha təbrik edirəm. Demək, Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədi rayonu qabası və nümunəvi şagirdi Kərimova yeganə Rövşən qızı ümumiyyə yaxşı şagirdi fəxri fərmanı təltif olunur. Bir daha təbrik edirəm, arzu edirəm, ondan da yüksək ədərə layiq görüləsiniz, həmişə bizim başımızı ucu edəsiniz. Ümumiyyətlə, məktəbimizdə, orta məktəbdə oxuduğun müddətdə müəllimlərin ən çox sənin yaxşı uğurlar əldə eləməyində, əlaç olmağında əsas səbəbkar olan müəllimlər hansılardır? Bütün müəllimlər. Ən çox sevdiyin müəllimlər hansılardır? Bütün müəllimlər. Və uğur və nailiyyətlərin əsasən hansılardır? Əlaçı olduğun müddətdə, məktəbdə oxuduğun müddətdə hansılardır? Nələr, başqa fəxri fərmanları almışsan mı? Kim tərəfindən almışsan? Biz möhkəm danışdı, rəhmət olsun, olar mı? Hansı fəxri fərmanlardır? Məktəbimizdə inşa müsabiqəsi keçirilir, yazılı inşa müsabiqəsi, orada birinci yerə. Çox güzel, məktəb şagirdləri arasında, elə mi? Çox gedir. Və rayon arasında, rayonlar arasında, Respublika üzrə tədbirlərə çıxmısan mı? İnşallah arz edirik ki, inşallah orada çıxarsan, həmişə bizim başımızı ucu eləyəsən. Həyatda idealın kimdir? Kim oxşamaq istəyirsən? Anamı. Ananızı oxşamaq istəyirsən. Çox gedir. Bu atan nə demədin? Ananı oxşamaq istəyirsən. Çox şad oldum. Və arzu edirik ki, inşallah gələcəkdə yenə də ən yüksək ədərə layiq görüləsiniz, həmişə bizim başımızı ucu eləyəsiniz və s. və laxır. Hobbiniz əsas nədir? Boş vaxtlarınızda nə işlə məşğul olursunuz? Mən nağıl kitabları oxuyuram, şəkil çəkirəm. Şəkillər çəkirsiniz və kitabları oxuyursunuz. Və ondan əlavə, neçə bacım var, neçə qardaşım var? Mənim başıma iki bacım, bir də qardaşım var. İki bacım, qardaşım. Onlar nədir, nədir? Kərmova Tamella Rövşən qızı, Kərmova Reyali Rövşən qızı və Kərmova Reyal Rövşən oğlu. Çox güzel. Onlar yaxşı oxuyurlar mı? Sənin kimi daha fəal şagirdlər mi? Yoxsa yox, təmbəldirlər? Oxuyurlar. Oxuyurlar mı? Yani i̇nşallah arzu edirik ki, gələcəkdə onların adlarını inşallah verərik, jurnallara verərik, o cümlədən verilişlərimizə təqdim edən sosial şəbəkələrdə paylaşarıq Allahın köməkliyi ilə. Müəllimlərinə və o cümlədə sənin üçün əziyyəti olan valideynlərinə buradan ürək sözlərini deyə bilərsən mi? Mən bu yerə gəlib çıxmağımda əmək olan bütün müəllimlərimə, sonra valideynlərimə, atama, anama, bütün qohum əqrabama təşəkkür edirəm. Təşəkkür edirəm. Bəs bizlərə sözün nədir, gözəl bala? Bizə nə deyirsiniz? Yaxşı, biz redaksiya olaraq, biz jurnalist olaraq, bizə nə deyirsiniz? Sizə də bizim kimi kənd yerlərində olan uşaqları və istedadlı uşaqları qiymətləndirdiyiniz üçün sizə də təşəkkür edirəm. Çox sağ olun, minnətdarı. Bizim də həmişə sizlərlə fəxr edirik. Sizin kimi şagirdlər bizim gələcəyimizsiniz və biz bütün gələcəyi sizin üzərinizdə qururuq. İnşallah gələcəyimizin həkimi, mühəndisi və s. və laxır sənətlərin peşəni sahiblərsiniz. Siz özünüz gələcəkdə hansı sənətin peşəni sahib olmaq istəyirsiniz? Həkim. Həkim olmaq istəyirsiniz, çox gözəl. Həkim olaraq birinci növbədə kimi müayinə eləmək istəyirsiniz?
Qohum əqrəbamızda xəstə insanlar var, onları. Onları. Hansı fikirdən sonra həkim olmağa qərar aldın? Nədən sonra dedin ki, mən həkim olacağam? Anam azarlıdır və xəstədir. Bəzi ağrıları olur onlara. Ona görə qarşıda məqsəd qoydun ki, həkim olacağam və valideynlərimi özün müalicə edəsən, eləmi? Müayinə edəsən. Çox gözəl, Allah arzuna çatırsın. İnşallah həm də bizim başımızı üzəliyəsən və sən də buradan da biz müəllim kollektivinə də dərin təşəkkürümüzü bildiririk. Direktorumuza da dərin təşəkkürümüzü bildiririk. Valideynlərdə ki, siz kimi evlatlar yetişdirirlər və bizim Azərbaycanımızın gələcəyini, bünövrəsini siz kimi şahidlərinə qoyurlar. Biz daha təbrik edirəm, onun da yüksəyətlərə layiq görürsünüz. Həmişə bizim başımızı üzəliyəsiniz.